Dünən Bakı Apellyasiya Məhkəməsi önündə Mehman Hüseynova dəstək aksiyası keçirməyə çalışan bir qrup fəal və aksiyanı işıqlandırmağa çalışan jurnalistlər polislər tərəfindən saxlanılıb. Saxlanılan jurnalistlərdən biri də Kanal 13-ün əməkdaşı Elçin Rəhimzadədir. Xatırladaq ki, artıq ikinci əməkdaşımızdır ki, polis tərəfindən saxlanılıb. Digər əməkdaşımız Nurlan Qəhrəmanlı isə 21 sutka həbs olunub. Hal-hazırda Yasamal rayon məhkəməsində dünən saxlanılan fəal və jurnalistlərin məhkəməsi keçirilir.